Salam uşaqlar. Bugün mən sizə Qızıl Orda dövləti haqqında məlumat verəcəm. Belə ki, 1235-ci ildə Qaraqurumda qurultay keçirilir. Deməli, Qaraqurum qurultayı necə də keçirildi? 1235-ci ildə və bu qurultayda qərara alındı ki, Batı xanın başçılığı altında axırıncı dənizə qədər yürüşlər təşkil edilsin. Yəni, Batı xanın başçılığı altında Monqollar Rus torpaqlarına, Qıpçaq torpaqlarına yürüşlər etməyə başladı. 1237-ci ildə Batı xan Rus torpaqlarına hücum etdi və nəsədə 1237-40-cı illərdə o Rus torpaqlarını özünə tabi edə bildi. Deməli, Rus torpaqları neçənci illərdə tutuldu? 1237-40-cı illərdə Batı xan Rus torpaqlarına yürüş təşkil edərək həmin torpaqları Rus knyazlarının özünə tabi edə bildi. Amma həmin torpaqları tam özünə birləşdirmir. Yəni, Rus knyazları Qızıl Orda dövlətindən vassal asılılığında olub. Yəni, Rus torpaqları Qızıl Orda dövlətə tam birləşməyib, ondan vassal asılılığında olub. 1238-ci ildə Moskva knyazı ilə Batı xan arasında Siti döyüşü olub. Deməli, Siti döyüşü neçənci ildə oldu? 1238-ci ildə oldu. Nəticədə Batı xan Moskva knyazına qalib gəlir. Və bayaq da dediyim kimi, 37-40-cı yürüşlərin nəticəsində Batı xan Rus torpaqlarını tamamilə özünə tabi edə bilir. Və Batı xan Rus torpaqlarını tutandan sonra 1240-cı ildən buradan Avropaya hücum etdi. Hansı ölkələrə? Macaristana, Polşiya və Çexiyaya yürüş etdi. Deməli, Batı xan Rus torpaqlarını tabi edəndən sonra 1240-da hara hücum etdi? Macaristana, Polşiyaya və Çexiyaya yürüşlər etməyə başladı. 1241-ci ildə Lignix döyüşü oldu və bu döyüşdə Batı xan Polşa və Alman ordusunu məğlub edir. Deməli, Lignix döyüşü neçədə oldu? 1241-ci ildə oldu. Polşa-Alman qoşunlarını Batı xan məğlub edə bilir. 41-ci ildə eyni zamanda Moxac döyüşü də baş verir. Yəni, Lignix-dən sonra Moxac döyüşü baş verir. Və bu döyüşdə Batı xan Macar qoşununu, Macaristan ordusunu məğlub etməyə nail olur. Amma Batı xan bu ölkələri tutmadı, geri qayıtmalı oldu. Nəyə görə? Eşitdi ki, böyük xan ölüb və yeni xan seçilməlidir. Buna görə də Batı xan yeni xanın, yəni böyük xanın, böyük Monqol hökmdarı seçkisində iştirak etməkdən ötəri Macaristan, Polşa və Çexiyaya yürüşünü dayandırdı və geri qayıtmalı olur. Uşaqlar, təqribən 1243-cü ildə Şərqi Avropa torpaqlarında Cuci ulusunun ərazisində Qızıl Orda dövləti yarandı. Deməli, Qızıl Orda dövləti Cuci ulusunun tərkibində təqribən 1243-cü ildə, yəni 13-cü əsrin 40-cı illərində meydana gəldi. Harda meydana gəldi? Cuci ulusunun ərazisində, yəni Şərqi Avropa torpaqlarında məhz Qızıl Orda dövləti yarandı Batı xan tərəfindən. Dövlətin birinci paytaxtı Batı xanın zamanında paytaxt olan Saraybatı, Bərkə xanın zamanında isə Saray Bərkə şəhəridir. Deməli, Qızıl Orda dövlətin iki paytaxtı olub. Əvvəlcə Saraybatı, 13-cü əsrin ikinci yarısında isə Saray Bərkə şəhəri olmuş. Deməli, bu dövləti kim yaratmışdı? Bu dövləti Qızıl Orda xanı Batı xan 13-cü əsrin 40-cı illərini, yəni təqribən 1243-cü ildə yaratmış olur. Uşaqlar, bu dövlət də Monqol dövlətidir, amma bu Cuci ulusunun əvvəlində yaranmış bir dövlətdir. Və bu dövlət təqribən 1243-cü ildən 1502-ci ilə qədər, yəni 13-cü əsrin 40-cı illərindən 16-cı əsrin əvvəllərinə qədər yaranmış bir dövlətdir. Və bayaq da dediyim kimi, burada Rus knyazları Qızıl Orda dövlətinin tərkibində deyil idi, ondan vassal asılılığındaydı və illik Qızıl Orda xanlarına onlar xərac vermiş olurdu. Uşaqlar, Özbək xanın zamanında, yəni təqribən 13-cü əsrdən etibarən, 13-cü əsrin əvvəllərində Qızıl Orda dövlətində hakimiyyətə kim gəlir? Özbək xan gəlir. Deməli, 13-cü əsrin əvvəllərində 1313-cü illərdən etibarən Qızıl Orda hakimiyyətə kim gəldi? Özbək xan gəlmiş olur. Özbək xanın zamanında türkləşmə prosesi və islamlaşma prosesi başa çatdı və türk dili rəsmi dövlət dili oldu Qızıl Orda'da. Yəni, düzdür, Bərkə xan müsəlman idi, İslamı Bərkə xan qəbul edirdi Qızıl Orda'da xan kimi. Amma Özbək xanın zamanında İslam dini rəsmi dövlət dininə çevrilir. Bax, buna görə də biz məsələn tutaq ki, burada biz Qazan xandı, Özbək xandı, ondan sonra Frank dövlətində olan Xlodvikdir. Bunların hamısı yerli əhalinin dinini qəbul edir.
Bax, məsələn, bu üç xanın, üç hökmdarın, özbəyin, qazanın və filan hökmdar Xulubikin oxşarlığı nədir? Onlar yeni din qəbul edir. Məsələn, Hülakilər dövlətdə Qazan xan İslamı qəbul etmişdi, Mahmud adını götürmüşdü. Frank dövlətdə Xulubik yerli əhalinin dinini, Xristiyan dinini qəbul etmişdi və Qızıl Orda dövlətində də Özbək xan hakimiyyətə gələndən sonra nə qaydı? İslamı qəbul etdi və İslamı rəsmi dövlət dini elan etdi. Deməli, Özbəyin zamanında, yəni 14-dəsin əvvəllərində hakimiyyətə, yəni Özbəyin zamanında Türkləşmə prosesi və İslamlaşma prosesi başa çatdı və əsasən Türk dili əsas dilə çevrilmiş oldu. Uşaqlar, bunların hamısı Cuci ulusundandır. Özbək xanın zamanında və onun oğlu Canı bəyin zamanında Qızıl Orda dövləti güclüydü. Amma Canı bəy öləndən sonra Qızıl Orda dövləti zəifləməyə başladı. Belə ki, 1359-cu ildə Qızıl Orda'nın Cuci ulusu ləğv edildi. Deməli, Cuci ulusunun hakimiyyətinə nə zaman son qoyuldu? 1359-cu ildə. Bundan sonra Qızıl Orda dövlətində təqribən 1380-cı ilə qədər haradasa 25 dənə xan dəyişib. Yəni, Qızıl Orda'da 1359-dan 80-ci illərə qədər orada çoxlu xan, 25-dən çox xan dəyişimi oldu ki, bu da dövlətin zəifləməsini yatırıb çıxartmış oldu. 1380-cı ildə Qızıl Orda xanı Mamay ilə Moskva knyazı Dmitri Donskoy arasında Kulikova döyüşü olur. Deməli, Kulikova döyüşü neçədə oldu? 1380-cı ildə. Kimlər arasında Qızıl Orda xanı Mamay və Moskva knyazı Dmitri Donskoy arasında oldu. Və bu döyüşdə Ruslar qalib gəldi. Yəni Ruslar Dmitri Donskoy qalib gəldi və bu döyüşün Ruslar üçün əhəmiyyəti oldu ki, artıq onlar Qızıl Orda dövlətinə xərac verməyə dayandırırlar. Deməli Kulikova döyüşündə Ruslar qalib gələndən sonra nə elədilər? Artıq onlar Qızıl Orda dövlətinə xərac vermədilər. 1382-ci ildə Qızıl Orda xanı Toxtamış, onu da mən sizə deyim ki, Toxtamış Əmir Teymurun vasitəsilə Qızıl Orda'da hakimiyyət başına gəlir. Deməli, Toxtamış Əmir Teymurun vasitəsilə Qızıl Orda'da hakimiyyətə gəlmişdir. Toxtamış 1382-ci ildə Moskva knyazlığı üzərində hücuma keçir. Gedir Moskva şəhərini tutur və onu tamamilə yandırır. O dövrdə Moskva şəhəri taxtadan tikildiyinə görə ağacdan tikilmişdir. Ona görə də demək olar ki, şəhər tamamilə yandı. Deməli, şəhəri kim yandırdı? 1382-ci ildə Qızıl Orda xanı Toxtamış Moskvaya hücum edib, oranı yandırmış olur. Mən sizə bayaqlarım dedim ki, Toxtamışı kim gətirmişdi hakimiyyətə? Əmir Teymur gətirmişdi. Amma sonradan Teymurla Toxtamışın münasibətləri pisləşir. Ona görə ki, Toxtamış Teymurun nəzarəti altında olan ərazilərə hücum edir. Məsələn, Buxariyə, Səmərqəndə, həmçinin Azərbaycana hücum edir. Buna görə də Teymurla Toxtamışın münasibətləri pisləşir. Bu Toxtamış Azərbaycana da hücum edir. Neçənci illərdə bizə 3 dəfə hücum edir. 1385-də, 87-də, 92-də. Teymur 1395-ci ildə Terek döyüşündə Toxtamışı məğlub edir. Deməli, Terek döyüşü neçədə oldu? 1395-ci ildə kimlər arasında? Qızıl Orda xanı Toxtamışla Əmir Teymur arasında oldu. Və bu döyüşdə Teymur Toxtamışı məğlub edir. Bu, Türk dünyasına vurulan ən ağır zərbələrdən biri oldu. Nəyə görə? Çünki Teymur bu döyüşdə Qızıl Orda'ya qalib gəldi, Qızıl Orda'nın paytaxtını tutur və nəticədə Qızıl Orda dövləti zəiflədi bu tarix döyüşü nəticəsində. Bu isə Rus torpaqlarının daha da güclənməsinə səbəb oldu. Deməli, bu döyüşün Türk dünyasına zərbə hesab edilməsinin səbəbi nədir? Qızıl Orda dövləti zəiflədi, Rus torpaqları isə daha da güclənmiş olur. Uşaqlar, bu hadisədən sonra artıq Qızıl Orda dövləti demək olar ki, zəiflədi. 14-cü əsrin birinci yarısında, 14-cü əsrin birində Qızıl Orda dövləti parçalanmağa başladı. Məsələn, Qazan xanı, Həşdərxan xanı, Noğay və Kırım xanlıqları yarandı. 14-cü əsrin birinci yarısında Qızıl Orda dövlətinin zəifləməsi isə hansı xanlıqlar yarandı? Birinci yarısında Qazan, Həşdərxan, Noğay və Kırım, 14-ün ikinci yarısında isə Sibir yarandı. Çox təəssüflər olsun ki, bu xanlıqlar bir müddətdən sonra Rusiya tərəfindən işğal edilir. Məsələn, Qazan 1552-də, Həşdərxan 1556-cı ildə, Sibir 1598-də, Kırım isə 1783-cü ildə Rusiya tərəfindən işğal edilir. Həmən torpaqlar hal-hazırda Rusiyanın əlindədir və bu torpaqlar, dediyiniz kimi, qədim Türk torpaqlarıdır. 1480-cı ildə, 1480-cı ildə bir Qızıl Orda xanı var idi, adı Əhməd xanı idi.
Əhməd xan Rus torpaqlarından yenidən xərac almaq məqsədi ilə Rus torpaqları üzərində hücum edir. Və o gəlir Uqra çayının sahilində dayanır. Amma Uqra çayını keçmədi və bu hadisə Əhməd xanın haradasa Uqra görüşü oldu. Döyüş olmadı. Deməli, Əhməd xan gəldi Uqra çayının bir tərəfində dayandı. Moskva knyazı 3-cü İvansı o biri tərəfdə dayanırlar və heç bir tərəf çayı keçmədilər. Və Əhməd xan döyüşə girmədən geri qayıtdı. Bu hadisə tarixə Uqra görüşü kimi daxil olub. 1480-da baş verdi. Bu, Əhməd xanın haradasa məğlubiyyəti kimi qiymətləndirir. Çünki bu, nəticədə Rus torpaqları tam müstəqil oldu. Deməli, əgər Kulikova döyüşdə Ruslar xərac verməyə dayandırdılarsa, Uqra döyüşü nəticəsində isə Rus torpaqları tam müstəqil olmuş oldular. 1502-ci ildə, yəni 16-cı əsrin əvvəllərində Qızıl Orda dövləti sübut etdi. Deməli, Qızıl Orda dövləti əgər 14-cü əsrin, 13-cü əsrin 40-cı illərində yaranmışdırsa, haradasa 1242-ci ildə, 43-də yaranmışdırsa, 1502-ci ildə, yəni 16-cı əsrin əvvəllərində Qızıl Orda dövləti sübut etmiş olur. Uşaqlar, hökumdar, dövləti hökumdar idarə edirdi, o qeyri-məhdud hakimiyyətə malik idi, yəni xan idarə edirdi, qeyri-məhdud hakimiyyətə malik idi. Onun yanında məşvərətçi səsə malik məclis divan fəaliyyət göstərdi, amma o məşvərətçi səsə malik idi. Deməli, əsas deməli hökmdar idi, xan idi, qeyri-məhdud hakimiyyətə malik idi. Yanında məşvərətçi səsə malik divan fəaliyyət göstərirdi. Eyni zamanda ondan sonra burada vəzir vəzifəsi var ki, o mülki işlərə rəhbərlik edirdi vəzir. Deməli, əsas feodallar kimidir? Qızıl Orda dövlətinin əsas feodallar xan və onun ailəsi idi. Deməli, Qızıl Orda'da əsas böyük feodallar kimlərdir? Xan və onun ailəsi idi. Sonrakı yerlərdə nayonlar gəlirdi. Başa düşdünüz? Əsas feodal kim oldu? Xan və onun ailəsi idi. Sonra nayonlar gəlmiş olur. Qızıl Orda dövlətində vergi yığan məmura basqaq deyirdilər. Basqaqlar kim oldu? Vergi yığan məmurlara basqaq deyirdilər. Və orada yarlıq var idi ki, yarlıq icazə kağızıdır. Biz bunu Monqolların Azərbaycanda olduğu dövrdə də bildik ki, yarlıq icazə kağızı torpaq hüququ verən, icazə verən kağıza yarlıq deyilirdi. Məsələn, tutaq ki, sənə varis kimi torpaq qalıbsa və bunu hüquqi cəhətdən təsdiq etməlisən. Bu, təsdiq edilərkən, deməli, Monqol xanı, Qızıl Orda xanı sənə icazə kağızı verirdi və həmən kağıza nə deyirdilər? Həmən kağıza yarlıq deyilirdi. Bu, bizim Qızıl Orda dövləti haqqında olan məlumatımızdır.